İnfertilite sonsuzluk ne demekti? Niye göre infertilite değeri veya niye sonsuzluk değeri? Ne zaman sonsuzluk değeri? Bir yıl içerisinde hiçbir koruma yöntemi istifade etmeden, eğer cütlüklerimiz düzgün cinsel alakaya bakmayarak hamilelik elde edebilmirse, bunun adı artık sonsuzluk olarak geçer. Bu 100 nəfərin 10-15 nəfərini təşkil edər. Yəni evli cütlüklərin 10-15 nəfəri əgər bir il içərisində hamilə qala bilmirsə, bunlara biz artıq birinci infertil olaraq, yəni sonsuzluq olaraq adlandırılıb və həkimə artıq müraciət etmələrində yarar vardır deyirik. İlkin dəyərləndirməmiz çox önəmlidir. Əlbəttə ki, bir il dediyimiz düzgün aybaşı olan, düzgün adət dönəmi keçirən, yoldaşının toxum analizində heç bir problem olmayan və ya hər hansı bir bilinən bir problem yaşanmamış cütlüklər üçün keçərlidir. Amma 35 yaşın üzərində bir xanımdırsa və ya yoldaşında daha öncədən bilinən hər hansı bir problem vardırsa, bu xəstələrimizin isə bir ili gözləməyinə ehtiyacı yoxdur, yəni həkimə müraciət etmələrində yarar vardır. Normal bir cütlük olaraq alırsa, İlkin həkimə müraciət etdiklərində nə etməmiz lazımdır? Əlbəttə ki, ümumi bir dəyərləndirmənin keçirilməsi şərtdir. Bu ümumi dəyərləndirmə dediyimiz zaman adi ultrasəs müayinəsi vasitəsilə yumurtalıqlara baxılması, uşaqlığa baxılması, uşaqlığın iç təbəqəsi dediyimiz endometrial divarın dəyərləndirilməsi və ya uterin dediyimiz uşaqlıq içərisində və ya anadan gəlmə uşaqlıq anomalilərinin olub-olmamasına baxılmasında yarar vardır. Daha sonra hər iki borunun HSG dediyimiz histerosalpingografi vasitəsilə sadə bir yöntəmdir. Maye keçirilərək borulardan dəyərləndirilməsində yarar vardır. Yəni rengin cihazı vasitəsilə. Çünki bəzən dəyərləndirmələr fərqli bir yöntəmlə də ola bilir. Sadəcə maye verərək ultrason eşliyinə də baxılır. Bunlar da çox güvənilir bir yöntəm olmasa da istifadə olunan yöntəmlərdir. Amma histerosalpingografi özü sadə və bir yöntəm olduğu üçün və heç bir anestezi ehtiyacı olmadığı üçün HSG çəkməmizdə daha böyük yarar vardır. Çünki bizə düzgün bir bilgi verir, özəlliklə də uşaqlıq içərisinin anomalilərində və boruların açıq olub-olmamasında. Bu dəyərləndirilmələr olunduqdan sonra, əlbəttə ki, kişi sonsuzluğu səbəbiylə də sadə bir test olan spermiogram həm ucuz, həm sadə olmasıyla erkək sonsuzluğu barəsində bir fikir verir. 3-5 gün cinsi pəhriz olduqdan sonra dəyərləndirilməsində yarar vardır. Əgər toxum analizi, borular və uşaqlıqda və yumurtalıqlarda heç bir problem görmədiyimiz zaman bu xəstələrimizi bir dərman tədavisi ilə gözləyə bilərik. Normaldə nə qədər gözləməmiz lazımdır? Yəni, bir ilin sonunda biz sonsuzluq dedik. Əlbəttə ki, burada sadəcə heç bir problem yoxdur deyib də tədavi nə zaman alalım başqa bir cümlə və ya nə qədər gözləyəlim başqa bir sual ortaya çıxır. Bir ilə qədər gözləməyimizə rağmen hamiləlik olmayıbsa və etdiyimiz bütün testlərdə hər şey normaldırsa, yaşımız azdırsa, ən maksimal gözləmə sürəmiz 3-3.5 ilə qədər ola bilər. Amma hər hansı bir problem varsa, əlbəttə ki, onun ortadan qaldırılması, toxum analizində problem varsa, bu problemin araşdırılması, hansı səbəbdəndir, niyədir, ağır kişi faktoru müdür, yoxsa həlli olan bir kişi faktoru müdür və ya borularımız bağlıdırsa, hər hansı bir səbəbdən diagnostik laparoskopi olunmasında yarar vardır. Və uşaqlığımızda hər hansı bir problem vardır, uşaqlıq içərisində septa ola bilər, uşaqlıq içərisində polip və ya miom ola bilər və ya hər hansı bir uşaqlıq anomalisi ola bilər. Bunların dəyərləndirildikdən sonra bir çözümü varmı, həlli varmı bunlara baxılması lazımdır. Əlbəttə ki, burada yenə də vurgulamaq istədiyim dəyərləndirmələr önəmlidir. Bu dəyərləndirmələr bizi hara götürür, hara aparar deyə düşündüyümüz zaman heç bir problem yoxdursa, açıqlanamayan bir infertilite olaraq deyə bilərik. Yəni, səbəbi bilinməyən səbəb bu sonsuzluğun haradasa 10-15%-ini təşkil edər və ya qadına bağlı səbəb bu sonsuzluğun 45-50%-ini təşkil edər və ya kişiyə bağlı səbəb, əlbəttə ki, bu səbəblərin altında başqa səbəblər də yatdığı üçün bunlar da 45-50%-ə qədər bir sonsuzluq səbəbi olaraq qarşımıza çıxır.